Xırdalandayıq, mərkəzdə, parkın yanında. Gəlmişik iki otaqlı belə bir mənzil sizə təqdim eləməyə. Hər vaxtınız xeyir olsun, əziz dostlar və hörmətli izləyicilər. Qonaq otağından başladıq təqdimata, balkonda göstərək. Orta təmirlidir. Qiyməti də 74 min manatdır. Kubcalıdır mənzilimiz, iki otaqlıdır. Otaqlar da iç-içədir. Xruşovka proyekti, onu da deyək. Amma düz parkın yanındadır bu mənzilimiz. Alıb kirayə vermək üçün də yaxşı bir variantdır. Yəni ki, əlverişli bir variantdır bugünkü günə. Qiyməti də qəşəng qoyulub. 74 min manata dəyər. Bugünkü gün, yəni bu mənzilə bu pulu verməyə dəyər. Çünki qiymətlər süni də olsa çox qalxıbdır. Əlaqə nömrəsi profildədir. Zəng eləyirsiniz, gəlirsiniz, baxırsınız. Bura giriş hissəsidir. Keçək, bura sanitar qovşağıdır. Buranı da göstərək. Hamamdan ayaq yolusu bir yerdədir. Və keçək axırda mətbəx hissəsini də göstərək, mətbəxdə göstərək. Sizin də satışlı evləriniz varsa bizlə əlaqə saxlayın. Yəni bazar qiymətinə uyğun olsa tez bir zamanda satışında köməklik də eləyəcəyik. Bir daha söyləyirəm, kim alsa Allah xeyrin versin, hər kəsin evi olsun. Hələlik bu qədər. Sağ olun.